Xalq artisti Cahangir Novruzov görkəmli teatr və kino xadimi bugün sənətkar doğum gününü qeyd edir. Dünyada hər nəfil olur, olacaq. Və hər şey ki, gərək olsun, elə heylə də olasıdır. Cahangir Novruzov da dünyaya gəlməliymiş ki, o da oldu. Və nə yaxşı ki, Tanrının bu gözəl payı səhnəmizə qismət oldu. Bu dünyada hər birimiz bir iş üçün gəlirik. Böyük Allah, Uca Tanrı bizi boşuna göndərmir. Görünür, mənim də yerim buraymış. Mən də teatrdayım. Teatr Cahangir Novruzovun həyat tərzidir. İçdiyi sudur, utduğu havadır. Teatr onun üçün təkcə özünü ifadə vasitəsi deyil. Anası Nəsibə Zeynalovadır, babası Cahangir Zeynalovdur. O Kəlbəlayı Cahangir ki, Azərbaycanda realist aktyor məktəbinin banisi olub. Aktyor, rejissor babasının üzünü görməsə də adını şərəflə daşıyır, yaşadır. Ay balam, sən də özünü artist hesab eləyirsən, hə? Sən 100 il qangalot deyəsən, Mazandaranskinin yanında sən heç onun dırnağı da deyilsən. Cahangir Novruzov sənəti ilə nəinki teatrımızda, kinomuza uğurları imza atdı, hətta o sərhədləri aşdı, sənəti ilə dünyanı dolaşdı və ən əsası o müəllimlik məqamına yüksəldi. Göz açdığı teatrın sirlərini indi o sevə-sevə tələbələrini ötürür. Cənablar, mən sizi tərk edim. Yüksək qonaqları qarşılayabilirim. Biz elə sizinlə tez-tez görüşəcəm. Mən sizi hamınızı Fetelberg'e dəvət edirəm. Sənətkara can sağlığı arzusuyla Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.